Beləliklə növbə gəlib çatdı Kəpəz FM az saytının Azəri toplumluğunda sənət mübarizəsi aparan yerli ulduzlara. Onların yeri həmişə eyni olmur. Kimisi qalib gəlib ifa etdiyi musiqinin və özünün gücünü sübut edir, kimisi isə yarı yoldaca hit paradı tərk etmək məcburiyyətində qalır. Odur ki, vaxt itirmədən sözü ötürürəm el günə. Çox sağ ol Xəyalə. Bizi izləyən bütün tamaşaçıları salamlayıram. Hər vaxtınız xeyirli olsun. Bilirəm ki, siz də səbirsizliklə gözləyirsiniz ki, bu həftə Azəri toplumluğumuzda hansı ifaçı qalib oldu, hansı ifaçı son pillələrdə qərarlaşdı. Onu da söyləyim ki, ciddi yer dəyişikliyi olub. Odur ki, vaxt itirmədən başlayaq. Lətifə Söyüz, səni məndən alan dünya. Əvəzinə, hitparaddakı yerimi məndən alan dünya desəydi, daha yaxşı olardı ifaçı, bir pillə geriləyərək 10-cu mövqəyə sahib olur. Əhməd Mustafayevin Sev Məni mahnısı işıq üzü gördüyü andan sevilməyə başladı. Hazırda isə onun tutduğu mövqəni ürək açan hesab etmək olmaz. Xəyam Nisanovun Zinət Sali və MB Orkestri ilə birgə effektikləri İstanbul mahnısının yeri dəyişilməz olaraq qalıb ifaçılar 8-ci pillədə qərarlaşıblar. Elçin Cəfərovun Getdin mahnısı haqda da eyni fikirləri söyləmək olar. Müğənnini dəstəkləyib daha ön mövqəyə daşımaq üçün kəpəzfm.az saytının Azəri toplumluq bölməsinə daxil olub səsinizi verə bilərsiniz. Uzun müddət hit paradımızda qalibiyyəti möhkəm-möhkəm saxlayan Damla bu dəfə 5 pillə geriləyib. Asif Məhərrəmovun Gecə-gecə mahnısı kimi məşhurlaşacaq yeni ifalar hazırlamasının vaxtı gəlib çatıb artıq. Gecə-gecə 5-ci yerə çıxıb. Darıxdım söyləyən Röyanın az da olsa səsinə səs verən tapılıb deyəsən, sadəcə bir pillə irəliyən müğənni 4-cü yerdə qərar tutub. İradə Mehrin Sənsiz Olmur mahnısını kitabı bağlanıb desək heç də yanılmarıq məncə. İddialı ifanın üzünə hələ ki gün doğmur. Sən hamı kimi deyilsən, söyləyən Leyla Kafari və Babayev Dark qalibiyyətin bir addımlığındadır. Ceylanın Savaşma mahnısı isə qısa zamanda böyük yol qət edib desək yanılmarıq. Çünki uğurlarının nəticəsi olaraq ifa hit paradımızın qalibidir. Belə, kəpəzfm.az saytının Azəri toplumluq bölməsinə daxil olub nəticələri istədiyiniz kimi dəyişə bilərsiniz. Yenidən görüşmək ümidi ilə hələlik.